Salam hörmətli izləyicilər, hörmətli ibtidai sinif müəllimlər. Bildiyimiz kimi 2027-ci ildə ibtidai sinif müəllimlər üçün ikinci tur sertifikasiya imtahanı keçiriləcəkdir. Bizlər də sizlərə dəstək olmaq məqsədi ilə sınaqların izahını paylaşırıq ödənişsiz şəkildə və bir şeyi də sizin nəzərinizə çatdırım ki, ibtidai sinif müəllimləri üçün ödənişsiz layihəmiz var. Bu qruplara qoşulmaq üçün 051 552 15 77 nömrəsinə yaza bilərsiniz. Həmçinin digər sınaqların davamını istərsinizsə kanala abunə ola bilərsiniz. Birinci sual. Bərabər yanlı üçbucağın perimetri 60 cm. Bir tərəfi 10 cm, ikinci tərəfi 25 cm olarsa, üçüncü tərəfini tapın. Diqqətlə fikir verin. Bərabər yanlı üçbucaqdır. Hörmətli müəllimlər, deməli, perimetri 60-dır. Bir tərəfi 10 cm, ikinci tərəf, baxın, fikir versək, 25, 10 ola bilər. Və yaxud da 10, 25 olsa. Bu halda mümkündür da. Nəyə görə? Çünki perimetri nə idi? Bütün tərəflərin cəminə çevirib 60 cm. Bir tərəfi 10, ikinci tərəfi 25, üçüncü tərəfi nə olur? 25. Yəni D variantı. İkinci suala baxaq. Deməli, 1 kiloqram bananın qiyməti portağalın qiymətindən 40 qəpik baha. Deməli, qeyd eləyək. Banan və portağal. Sonra bir də nar var. Nar. 1 kiloqram bananın qiyməti portağalın qiymətindən 40 qəpik baha. Onda portağalın qiyməti x isə bananın qiyməti nə olacaq? X plus 40 qəpik. Və narın qiymətindən bananın qiyməti. Narın qiymətindən 20 qəpik ucu. Onların qiyməti nədir? X plus 60 olacaq. Bu 1 kiloqramdır. Və bizə deyir ki, 4 kiloqram banan, yəni 4 vuraq, x üstə gəl 40, 3 kiloqram portağal, yəni 3 vuraq x, 5 kiloqram nar, 5 vurulsun, x üstə gəl 60. Bərabərdir. Biz qəpiklə hesablayıq. 28 manat 60 qəpik. 1 manatımız 100 qəpik. 28 100-ə vursaq, deməli 2160 edəcək. Buradan 4x-ə vursaq 4x. 4-ü 40-a vursaq 160. Üstə gələ 3x. Üstə gəl 5x-ə vursaq 5x. 5-i 60-a vursaq 300 bərabərdir 2860-a. 4x-in 3x toplasam 7x, üzərinə 5x gəlsəm 12x bərabərdir. 160 ilə 300-ü toplasam 460, yazıram 2860, çıxaq 460. Buradan 12x bərabərdir. Bundan bunu çıxanda eləyir 2400 qəpik. 2400-ü 12-yə bölsək, x bərabər olur 200 qəpik. Bu da nə deməkdir? 2 manat demək, düzdür. İndi narın qiyməti. Nar nə idi? X plus bu 60 qəpik. 2 manat 60 qəpik edəcək. 2 manat 60 qəpik. Yəni B variantı. Çalışma 3. Testin üzərində işləyək. 8 saata 46 detal hazırlayan usta, deməli 8 saata 46 detal hazırlayan. Eyni məhsuldarlıqla işləsə 69 detalı neçə saata hazırlar? X saat. Deməli bu düz mütənasib asıllıqdır. X-i vuracaq 46-ya bərabər olacaq 8 vuraq 69. Çox gözəl. İndi isə burada sadələşmələrimizi aparaq. 46-nı 23-ə bölsəm 2,
69-u 23-ə bölsəm 3. 2 2-yə 1, 8 2-yə 4. 4-ü 3-ə vursaq x nəyə bərabər ol? 12 saata hazır dəyər. Aydındır. Çalışma 4. Bir cüt zəri atdıqda hər iki zərin bir cüt zəri atılır, yəni 2 dənə zəri. Hər iki zərin eyni üzündür. 2 zəri atılırsa məxrəcdə 36 olur. Yəni hər zərdə maksimum 6 qalır. Hər iki zərin eyni üzün düşməsi ehtimalı. Yəni baxın 1 1 düşə bilər, 2 2 düşə bilər, eyni 3 3 düşə bilər, 4 4 düşə bilər, 5 5 düşə bilər, 6 6 düşə bilər. Neçədən hal var? 6 dənə. Və bunu da sürət və məxrəcin 6-ya bölsək 1/6 olur. Yəni B variantı. Növbəti 5-ci çalışmaya baxaq. Yazır ki, otaqda 3 ayaqlı kətili və 4 ayaqlı stollar var. Qonaqlar da oturduqdan sonra cəmi 38 ayaq oldusa, otaqda neçə kətil var? Baxın, 3 otaq, deməli 3 ayaqlı kətil olsun bir dənə. Bu formalı. Burada da bir stol olsun. 4 ayaqlı. Deməli, bunda da bir nəfər oturandan sonra ayaq nə qədər olur? 5 ayaq olur. Bu da nə qədər olur? 6 ayaq. Bunun 4 dənə stolun ayağıdır, 2 dənə də adamın ayağı. Deməli, bunun sayı olsun A. Kətillərin sayı. 4 ayaqlı stolların sayı olsun B. Onda 5 dənə ayaq varsa yazıram 5A. Üstə gəlir 6B. Cəmsi neçə olub? 38. İndi burada mühakimə üsulundan istifadə edir. Məsələn, kətili soruşur. B 1 olsa 38-dən 6-sım 32 5-ə bölmür. B 2 olsa 38-dən 12 çıxanda bölünmür. B 3 olsa 38-dən 18 çıxanda 25-ə bölünür. Olur neçə? 4. Deməli neçə kətil var? 4. 6. 4 qabda 51 litr su var. Birinci qabda ikinci. Deməli birinci qab, fikir verin, ikinci qab, üçüncü qab və dördüncü qab. Birinci qabda ikincidən 10 litr, üçüncüdən 7, dördüncüdən 12 litr çox su var. Deməli, birinci qabda ikincidən 10 litr. İkinci x isə bu nə olacaq? X plus 10. Üçüncüdən 7 litr. Onda bu x plus 3'dür. Dördüncüdən 12 litr çox su var. Onda bu x minus 2'dir. Bundan 12 çıxıram. Cəmi 51'dir. Bunları toplasaq bərabər olacaq 51'ə. 4 dənə x'imiz var. 4x. Onunla 3'ü toplasam 13. 2 çıxanda 11 bərabərdir 51'ə. 51'dən 11 çıxanda 4x bərabər 40. 40'ı 4'ə bölündə x neçə ilə 10. Deyir, 3-cü qabda neçə litr su var? 3-cü qab x plus 3'dür. 10 üzərinə 3 gəlsək, 13 litr su edir. 7. Düzgün altıbucaqlının perimetri 72 santimetrdir. Bu altıbucaqlının bir tərəfi düzgün altıbucaqlıdan söhbət gedirsə, tərəf A olsun. 6 vuraq A bərabərdir 72 santimetr. 72-ni 6-ya bölsək əgər, A-mız olur 12. Yəni tərəf neçə olur? 12 santimetr. Aydındır. Diqqətlə baxın suallara. Əgər sınağı özünüz işləmək istərsinizsə, bizə yazın, PDF-ini sizə göndərək. Özünüz işləyin, sonra izaha baxın. Ən yaxşı məsləhət özünüz işləyib, sonra izaha baxsaq daha yaxşı olar. 051 552 15 77 nömrəsini yaza bilərsiniz. Test 8. Aynur axşam saat 21:37-də yatıb, səhər saat 8:23-də oyandı. O cəmi neçə nə qədər saat yatmışdır. İndi fikir verin. Bunun üzərinə 60 dəqiqə tamam olması üçün 23 dəqiqə gəlsək, 23 dəqiqəmiz buradan var. Olurmu 22:00? Və burada da 23 dəqiqəmiz artıqdır mı? Üzərinə gəldim 23 dəqiqə. Yəni bundan 23 dəqiqə çıxanda olurmu 8:00? Düzü. 2 saat bu 22:00 saat 10. 2 saat buradan var, 8 saat da buradan. Cəmi neçə saat var? 10 saat. 23 dəqiqələrdə toplasaq nə qədər eləyir? 46
dəqiqə. 10 saat 46 dəqiqə olacaq. Test 9. Sinifdəki 40 şagirddən 12 nəfər yazı işindən 5. Deməli, 12 nəfər 5 alıb. Sonra bütün şagirdlərin 5'də 2 hissəsi, 40'ın 5'də 2 hissəsini tapsaq. 40'ı 5'ə bölsək, 8, 2'yə vursak 16. 16 nəfər 4 alıb. 4. Qalanları 3 qiymət almış. 16 ilə 12'ni toplasaq 28, 40'dan 28 çıxsaq eləyir 12. 12 nəfərdə 3 qiymət alıb. Neçə şagird 3 qiymət alıb? 12 nəfər. Hamısı tam imtahan proqramına uyğundur, çərçivə sənədinə. Sınaqlarımız daha çox olacaq. Sizlər də kanala abunə olub bizə dəstək ola bilərsiniz. Həmçinin kanalı da paylaşa bilərsiniz. Bir qarpız və bir neçə kiloqram alma üçün 11 manat verilir. Qarpıza 3 manat verilmişsə və 1 kiloqram almanın qiyməti 1 manat 60 qəpik olsa neçə kiloqram alma almış? Deməli, qarpız və alma. Bir qarpız və bir neçə kiloqram alma üçün 11 manat verilir. Cəmi 11 manat pul verilir. Qarpıza 3 manat verilmişsə və 1 kiloqram almanın qiyməti 1 manat 60 qəpik. Onda yazaq 3 üstəyə neçə kiloqram alındığını bilmirik. X vuraq. Bu da 1 manat 60 qəpik, 160 qəpik demir. Bərabərdir. Bunu da qəpiyə çevirsək 100'ə vururuq. 1100 edir. Buradan 1100'dən 3 manatda deməli 300 qəpikdir. 1100'dən 300 çıxsaq deməli 160x bərabərdir 800'ə. 800 160'a bölsə x neçə olur? 5. Düzdür. Neçə kiloqram alma alınıb? 5 kiloqram alma alınmışdır. Test 11. Şəkildə verilmiş kvadratın tərəfi 12 desimetr, tərəf 12 desimetrdir. Onun daxilinə çəkim çevrənin radiusu necə? Kvadratın yadınızda saxlayın. Daxilinə əgər çevrə çəkilibsə, tərəfin yarısı radiusa bərabərdir. Radius bərabər olacaq 12 bölək 2, yəni 6 desimetr. Bizdən diqqətli olun. Bu desimetrlə santimetrlə soruşur. 6 desimetrimiz 60 santimetrdir. Aydındır. Diqqətli olun, görün sizdən sonda nə soruşur. Test 12. Ümidin yaşı Orxanın yaşına. Deməli, Ümid və Orxandan söhbət gedir. Ümid və Orxan. Ümidin yaşı Orxanın yaşının, Orxanın yaşı olsun x. 3 mislindən 2 vahid kiçikdir. Yəni 3x-dən 2 vahid kiçik olacaq. Və digər tərəfdən biz nəzərə almalıyıq ki, onların yaşları cəmi 62-dir. Yəni 3x çıxaq 2 üstə gəl x bərabərdir 62. 3x-dən x-i toplasaq 4x bərabər 62-dən 2-ni toplasaq 64 və 64 4-ə bölsə neçə eləyir? 16. Ümidin neçə yaşı var? X-in yerinə 16 yazsam. 3 vuraq 16 çıxaq ki. 48-dən 2 çıxsaq eləyir 46 yaş. Yəni C variantı. Test 13. Düzbucaqlının uzunluğu 48 desimetr. Eni isə bundan 8 dəfə kiçikdir. Demək, bir dənə düzbucaqlı çəkək. Uzunluğu 48 desimetr. Eni isə bundan 8 dəfə kiçik. Yəni 48-i bölməli 8-ə. Neçə eləyir? 6 desimetr. Bu düzbucaqlının sahəsini tapın. S bərabərdir. S bərabərdir. 48-i vuracaq 6-ya. 48 vuraq 6. 48 də vursaq 6-ya eləyir 288 desimetrin kvadrat. Yəni C variantı. Test 14. 5 qəpiklik
və 50 qəpiklikdən ibarət 41 dəmir pul cəmi 1240 qəpikdir. 5 qəpikliyin sayı olsun x, 50 qəpikliyin sayı olsun y, bilmirik. Deməli, cəmisi 41-dir. X plus 40, y bərabər 41 və pul cəmi 1240 qəpikdir. Onda olacaq 5 vur x, üstə gələk 50 vuraq y nəyə bərabərdir? 1240 qəpik. Alaq sistemi neçə 5 qəpiklik soruşur? Bizdən 5 qəpiklik soruşur. Onda yuxarını 50-yə vuraq. Yazıram 50x, üstə gələk 50y bərabərdir 41-i vursaq deməli 50-yə 2050 aşağıya baxaq 5x üstə gələk 50y bərabərdir 1240 qəpik. Yenə alaq sistemi. İndi isə baxın, yuxarıdan aşağı çıxsaq 50y-lər gedir. 50x-dən 5x çıxsam 45x bərabər 2050-dən deməli 2050-dən çıxaq 1240-ın. Bu deyil 810. Və 810 da bölsək 45-ə düşür. X bərabərdir 18 dənə deməli 5 qəpiklik pul var. Test 15. Sürəti 40 km/saat olan motosikletçinin 120 km yola sərf etdiyi vaxtda deməli əvvəlcə zaman tapaq. Sürət düsturumuz belədir. V bərabərdir S bölünsün T'dir. Sürəti 40 verib, deməli 40 bərabərdir. Məsafəmiz 120-dir. Bölünsün T. T'ni tapmaq üçün 120-ni 40-a bölsək 3 saat edir. 85 km/saat sürət hərəkəti avtomobil neçə kilometr yol gedir? S bərabərdir. V vurulsun T olduğundan. T'miz 3-dür. Sürətimiz 85. 85-ə 3-ə vursaq elir 255 kilometr. Yəni D variantı. Test 16. Tahir bir işin 9'da 2'sini 12 saate yeni yetirdiyinə görə bu işin yarısı neçə saate yeni yetirir? Görək tam işi. Yəni 9'da 2'sin 12 saate yeni yetirirsə 2'də 1'in neçə saate yeni yetirir x? Çarpaz vursaq, yəni 9'da 2 vuraq x bərabər 2'də 1 vuraq 12. 12'ni 2'yə bölsəm 6. Buradan x bərabər 6 bölə 9'da 2. Bu da bərabər olacaq 6 vuraq 2'də 9. 6'nı 2'yə bölsək 3, 9'a vursaq 27 saata yerinə yetirək. Test 17. Ədədlər üçün moda 13 olarsa n neçədir? Moda yadınızda saxlayın ən çox təkrarlanan ədəddir. Fikir versək, burada bir dənə 13, ikinci 13 və modada 13, onda n'imiz neçə olacaq? 13. Sadə sualda qaydanı bildikdən sonra yazmaq olar. Test 18. Şəkildə ABCD kvadratı verilmişdir. Buna əsasən x plus y bucağının dərəcə ölçüsünü tapın. Kvadrat. Yadınızda saxlayın, kvadratı 90 dərəcədir bütün bucaqları. Onda bundan bunun cəmi 90'a bərabər olmalıdır. 2x üstə gələk 3y minus 32 bərabər olmalıdır 90'a və 2y üstə gəl 12 üstə gəl 3x də bərabər olmalıdır yenə 90. Alaq sistemi. X plus y cəmini istəyir bizdən, düzdür. Tərəf-tərəfə toplasaq. 2x-lə 3x-i toplasam 5x. 3y-lə 2y toplasam 5y. 12'dən 32 çıxsam çıxaq. Deməli 20 bərabər 90'ları toplasam 180.
Buradan 5x üstə gələk. 5y bərabər 180 ilə 20-ni toplasam edirmi 200? Və hər tərəfin 5-ə bölsək. Olur x üstə gələk. Y bərabərdir neçəyə? 40 dərəcə. Yəni D variantı. 19. Məryəm pulunun əvvəlcə yarısını, deməli, Məryəmin pulunu bilmirik. Məryəmin pulu x. Məryəm pulunun əvvəlcə yarısını, yəni 2də 1-ni, 2də 1 x-in. Sonra qalan pulunun 40%. Bu qədər qalıb. Bunun 40%. 2də 1 x-in 40%. Bölək 100. Burada deməli 40 ilə 2 ixtisar gedir. Olur 20x böl 100. Bunu 20 ixtisar aparsam olur x böl 5. Sonra indi 5də 1 x qalıb, düzü. 5də 1 x-in daha doğrusu xəsliyib. 5də 1 x-in. İndi 2də 1 x-dən çıxırıq 5də 1 x-in. Bu da bərabər. Ortaq məxrəcimiz 10-dur. 12-yə bölsəm 5 çıxaq. 10-u 5-ə bölsəm 2 x. Bu deyilim 10-da 3x. İndi bunun 60%-ni xəslərim. Deməli 10'da 3x'in 60%'ını tapaq. Bölək 100'ə. İndi burada 60 ilə 10 ixtisar gəlir. 6 3-ə vursam 18. 18x bölək 100. Bundan bunu çıxanda bərabər olduq 216 manata. Yəni bunun sürət və məxrəni 10'a vursaq olur 30x çıxaq 18x bərabər 216. 30-dan 18 çıxanda məxrəclər indi olur 12x bərabər 216-ya. Buradan görə 216 12-yə bölünürmü? Bəli, 18 dəfə düşür. 18-i 100-ə vursaq çarpaz şəkildə olur 1800 manat. Yəni Y variantı qəşəng sualdır. Sonra növbəti test 20-yə baxaq. Çənin 1/10 doludur. Çənə 200 litr su əlavə edildikdə çənin 2də 1-i boş qalır. Çən neçə litr su tutur? Çən bilmirik. Çən x litr su tutur. 1/10 doludur. Yəni 1/10 x-i doludur. 200 litr su əlavə etdikdə 2də 1-i boş qalır. Onda bu bərabər ol nəyə? 2də 1 x-ə bərabər olmalıdır. Çən x-də. Kəsr məsələlərində çalışın həmişə kəsrdən azad edin. Hər tərəfini 10-a vursam, onlar ixtisar edir. X üstə gəlir. 210-a vuranda 2000 bərabərli 12-yə bölünür 5x. 5x-dən 2 çıxanda 2000 bərabər deməli 4x-ə. 2000 4-ə bölündə x neçə eləyir? 500. Çən neçə litr su tutur? 500 litr su tutur. 21. Düzbucaqlının perimetri 1 metr 60 santimetr. Düzbucaqlının uzunluqları üzərində qurulmuş kvadratların perimetrləri cəmi isə 4 metrdir. Düzbucaqlının enini tapın. Bu düzbucaqlımız olsun. Bunlar da üzərində qurulmuş, tərəflər üzərində qurulmuş kvadratlar. Perimetri, düzbucaqlının perimetri 1 metrimiz 100 cm, yəni 160 cm.
Uzun olaraq qurum kvadratların perimetri cəmi 4 metr. Bunun tərəfi olsun A, bu olsun B. Bura B isə, burada B'dir. Onda bunlar da A'dır. Bunlar da B'dir. Bunlar A'da hamısı. Kvadratların perimetri. Demək burada 4 dənə A var. Burada 4 dənə. 8 dənə A. Üstəyə 4B, 4B. 8B bərabər 4 metrdə 400 cm. Hər dəfə 8-ə bölsəm A üstəyə B nəyə bərabərdir? 50 cm. Düzbucaqlının enini tapın. İndi isə fikir versək. Burada biz nəyə yanlış elədik? Düzbucaqlının perimetri A üstəyə 2 vursun A plus B deyil. %60'a bərabər deyil. 2'ye vursun A plus B neçə olur? 80. Düzbucaqlının uzunluqlar üzrə qurulmuş kvadratların perimetrləri cəmi 4 metrdir. Sualda neysə yanlışlıq var məncə. Suala baxarım özüm. 22. Birinci boru hovuzu 8 saata, ikinci boru 4 saata doldurur ya da yorğunçuluqlu saata fikir verin 3'ə işləyib. 3'ə qalıb daha doğrusu. Birinci boru, ikinci boru, üçüncü boru. Birinci boru hovuzu 8 saata, 1 saata 8'də biri. İkinci boru 4 saat, 1 saata 4'də biri. Başqa bir boru hovuzu 24 saata boşaldım. Yəni üçüncü boru 24'də biri. Yadınızda saxlayın, dolduranda toplanır, boşaldanda çıxılır. Bu da bərabər olsun 1/2. 8'ə 4'ə 24'də ortaq məxrəcimiz 24. 24 8'ə bölünür 3 üstəyə. 24 4'ə bölünür 6 çıxaq. 24 24'ə bölünür 1/x. 3 ilə 6 9, 9'dan 1 çıxanda 8/24 bərabərdir 1/x-ə. 3. Buradan x nəyə bərabər? 3'ə. Hovuz neçə saata dolar? 3 saata dolmuş olar. Test 23. Şəkildəki fiqurun sahəsini tapın. Deməli fikir versək. Biz buranın sahəsini tapaq. Bu hissəni. Sonra buranın sahəsini tapaq. Bura S1 olsun. Burada S2 olsun. Toplayaq. Deməli 7 metr buradır, 5 metr buradır. S1 bərabərdir 5 vur 7. Ol neçə? 35. İndi bura baxır. 2 metr bura 1 metr. Cəm 5 deyək. 5'dən 3 çıxıran bura olur 2 metr. 2 də bura. S2 bərabərdir. Neçə eləyir? 4. 35 ilə 4'ü toplasaq eləyir 39 kvadrat santimetr. Test 24. Ədədi ortası 37 olan 3 ədəddən biri 23, digəri 45'dir. Üçüncü ədəd tapın. Deməli, biri, üçüncü ədəd bilinmir olsun. Biri 23'dür, digəri 45'dir. Bölürük sayına 3'ə, bərabər olur ədədi orta 37'dir. 23 ilə 45 toplasam deməli 68. A üstə gəl 68 bərabər 37-ni də vurmalıyıq 3'ə. Deməli 37 vuraq 3. 111. 111'dən çıxsaq 68. Neçə eləyir? 43. Üçüncü ədəd neçə olur? 43. 25. Rəqəmlərdən istifadə etməklə neçə müxtəlif 3 rəqəmli ədəd düzəltmək olar? Baxın. 1 müxtəlif 3 rəqəm deyil. 2 3 3 rəqəmli ədəd. Müxtəlif deyil. Neçə dənə rəqəmimiz var? 6 dənə. 6 dənəsindən istifadə edilən birinciyə. Müxtəlif deyilənə görə biri azaldı. Neçə dənə qaldı? 5 dənə.
Növbəti 1 azal neçə qaldı? 4 dənə. İndi vurma prinsipindən istifadə edin. 6 dəb 5 dəb 4 26-ya vursaq olur 120 dənə ədəd düzəltmək olar.